Azərbaycan Braziliya maçına 10 dəqiqə qalmış. Yığmamızın soyunub geyinmə otağından reportaj. Ba, əvvəlcədən deyirəm. Ronaldinho futbolkasını axırda özüm götürəcəm. Başın xarabdır, futbolka mənlikdir. Dedim mənlikdir də. Ay, keçən də Figo şortkin sən götürmədin, bəs istəyir. Bu səfər isə Ronaldinho futbolkasını özüm götürəcəm. Sakin ol, Şahin müəllim gəlir. Başınız xarab alıb. Utanmırsınız. Futbolka məni, futbolka səni. Futbolka mənli idi. Behin də almışam. Oyundan sonra pulun verəcək. Sən qutardıq futbolka söhbət. Həyələş. Şahin müəllim. Ha? Onlar Ronaldinho şortikini mən götürürüm. Yadımda qalsın. Yaxşı oğlan. Dost şort çıxına göz dikməz. Şəhət, diqqətlə daskıya baxın. Braziliya ilə oyunumuzun taktikasını sizə başa salacaq. Neyindir sizə? Başınız xarab olur. Bir dənə mənə də verin. Kent 8 kimdədir? Şahimə, məndə kent 4 deyək. Onda ikisini ver 8 olsun. Yadıma düşdü. Bu oyuna sizlə bir yerdə Samir Bağırov çıxacaq. Şahin bəli. Hə. Axı o futbol oynaya bilmir. Güyə siz oynaya bilirsiniz. İzgici danışmadı, hə? Qapıçı kimdir? Kimdir qapıçı? Mənə. Dur qapını bağla, skvazinyak. Tez ol biraz. Poliyə çıxan kimi hamınız çıxırsınız sentrə. Targoviya da. Yo, az neftə gic-gic danışmır. Qutarım da söhbətlərimi. Hamınız bana yığışırsınız, bana burada, bana belə. Əzilmiş pomidor kimi. Himn başlayır. Hamınız başlayırsınız himni oxumağa. O ki, himn tutardı, o səfərki kimi heç yerə dağılışmır, ha. Heç yerə dağılışmırsınız. Çünki bu himndən sonra bizim himnimiz başlayır. Onu da oxumaq lazımdır. Kim ki, himnin sözlərini bilmir, saqqız çeynəsin. Rəşad, əvvəlcədən deyirəm, Ronaldinho sən tutacaqsan. Ronaldinho növməsini çətir. 214-023 Braziliyanın kodunu özünə oyran. Yox, futbolkası növməsin deyirəm. Ha, dedim futbolkası məndədir də. Harada Lito oyuncu gördüm, tut da onu. Söv, diqqətlə daskıya baxın. Taksikadan başa salıram. Oyuna 100% biz başlayırıq. Afı xanım sudyaları da görür. Afı xanım kimdir? Ha, federasiyanın adı nədir? Hə də Affa, Affa, ha. Affa sudyaları da görür. Söz veriblər ki, top da verəcəklər bizə. Sənər vurublar. Napada iş kimdir? Mən. Biz səni. Səni. Bax, ha, sənər vurdun, ha. Şö, fit çalınır. Napada işi centr buradır, hə? Napada işi centrdən topu atır. Qabağa. Dala. Rəşad Sadıqov. Rəşad topu tutur. Bu moment, Rəşad. Braziliyanın bütün oyunçuları cümür sənin üstüvə. Başa düşdün. Arasında bir dənə lüt oyunçu olacaq, qorxma. Rəşad bir-iki dənə fint göstərir. Misofka, misofka da o bizdə var da. Və topu gözlənilmədən atır. Qabağa. Auta. So, təhlükə soğuşdu, rahat nəfəs ola bilərik. Bu moment
Braziliya topu meydançaya daxil edir. 1-2 dənə fint. Udar, gol, 1-0 əla. Yenə biz başlayırıq. Centrdən. Buradır da centr. Kimdir napadayış? Mən. Sporuna çoxdan gəlmişsən? Ha. Biz sənə. Sənə? Bu ikinci dəfədir sənə vurursan ha. Napadayışı topu atır. Taktikamızı dəyişmirik. Rəşada. Rəşad topu tutur. Ruju qorxmur lüt oyuncudan. Və topu hara atır? Raznabrazi üçün atır bu bir saat. Şo, Braziliya şokdadır. Azərbaycan necə bomba taktika seçib. Bunların treynlərinə halal olsun, maaşını qaldırmaq lazımdır. Düz. Braziliya outdan topu daxil edir meydançıya. 1-2 dənə fint. Udar, gol, 2-0, əla. 2-0 bizim üçün nədir ki? Heç. Ha, kimin duxu çatar bizə 2-0-a görə söz desin? Yenə biz başlayırıq. Qapıçı kimdir? Mənim. Dur qapını aç, nəsə istə oldu. Biraz tez elə. Yenə biz başlayırıq. Center, ha, bu şey bildim burası. Ha, birdən bura yazın da, center. Ha. Yenə biz başlayırıq. Bayaq sən öyle vuran kim idi? Mən. Yəni, napada işləsən, da sən? Bəli. Kim tapışırıb səni? Hə, ya, yadıma düşdü, deyilmə. Napadaş. Bəli. Biz sən ör. Sən ör. O, mənə bir şey olsa, sən cavab deyirsən, ha. So, napadaşı, taksikamızı dəyişmirik. Topu atır, Rəşad Sadıqova. Bu moment, bu moment. Braziliyanın yarısı qaçır bu auta. O birisi yarısı qaçır bu auta. Ola bilər, bu birisi yarısı qaçsın bu outlara. Bizdən nə istəyən gözləmək olar. Bir dəqiqə, o Salvador Dali ağlındı ki, o. İstəyən olsa 5 şirvana verər. Rəşad isə, Braziliyalar bu outa, bu outa qaçanda, Rəşad gözlənilmədən topu atır qabağa. Bura. Yox, belə yox. Yuxarıdan kamera çəksə bir də, bax belə. Bax belə atır. Prinsenli. Və bu mami burada topu Zaur Tağzadə tutur. Şahan məli. Ha. Zaurox sastavda yoxdur. Düzdür, yoxdur. Başa salın da. Zaurox keçən həftə Braziliyanın ştrafının yanında torpağın altında bastırmış. Top bura çatanda Zaur mənim mesajımı alır telefonla. Torpağın altından qalxır necə kimi. Həyin başını təmizləyir, yaxşı görürlər, baxırlar bizə. Və Braziliyanın vratarı ilə təkbətək çıxır. Siz kişi söhbətinə qarışmırsınız. Ha. 1-2 dənə fint, risovka, misovka və Zaur vurur qol. Qapıya qol. Qol. Vurur özünü yerə, başlayır ağlamağa. Sudya ştrafını təyin edir, və burdan. Həkimləri çağırır, bizim həkimlər, və burdan gəlir Zauru spasət eləməyə. Üzü Braziliyanın qapısı tərəfə, və belə. Həkimlər Braziliyanın qapısına çatanda, Zaur pası verir həkimlərə, həkimlər vurur, gol. Gol. Kibi. Şahim əlim. Bəli. Futbol minus qəzeti. Braziliyalı oyuna hazırsınız? Bəli. Biz nəinki Braziliyayla bütün oyunlara hazırıq. Komandada gözəl atmosfera var.
Futbolçuların qidalanma, yemək problemləri yoxdur ki? Yox, yeməklə heç bir problemimiz yoxdur. Hər dəfə çıxırıq poliyə, rəqib komandasının qabağında yeyirik, çıxıb yeyirik. Çox sağ ol. Sağ olun.